Deməli, indi maraqlı bir telefon bağlantısı eləyəcəyik. Bizim əməkdaşımız Arzu Bayramova araşdırıb, tapıb və maraqlı bir, belə deyək, canlı telefon bağlantısına zəmin yaradıb. Və xanım da, indi bizim prodüsümüz xanım Cəfərovadır. Xəttədir xanım. Ha, qoşacaq və danışacaq. Deməli, əvvəlcə bir açıqlama verim. Tam açıqlama vermə və... Özündən soruşaraq, amma Dövlət Pedagoji Universitetində həm təhsil, həm də tələbə hazırlığı istiqamətində bir sıra uğurlu addımlar atılıb və biz indi layihənin təşkilatçılarından Cavid Hüseynovla telefon əlaqəsi yaradacaq. Universitetin mətbuat katibidir. Cavid bəy, sabahınız xeyir. Salam, sabahınız xeyir. Necəsiz? Çox sağ olun, yaxşı olun, siz necəsiniz? Cavid bəy, qısa bir məlumat vermək istədik, amma dedik, bunu sizin ixtiyarınıza bıraxaq və buyurun. Və təhsildə atılan hər bir addım bu gələcəyə hesablanmış addımdır. Sizin universitetdə yaxşı işlərdən birini ərsiyə gətirir. İstərdik ki, dinləyiciləri də məlumatlandırasınız ki, nədir gələcək təhsil liderləri müsabiqəsi? Əvvələ vaxtlarınız üçün bizi dəvət edin, sümiyyətlarımı bildirirəm. Deməli, bizim layihənin məqsədi, siz qeyd etdiyiniz kimi, təhsildə gələcəyi planlaşdırmış bir məsələdir. Biz bu layihə çərçivəsində bizim universitetimizin tələbələri arasından istəyirik ki, həm hazırlıqlı, həm potensial kadr bazası olan gənclərin seçilib önə çıxarılmasını və gələcəkdə universitetin peşə heyətinə qoşulmasını təmin etmək istəyirik. Bu layihənin ümumi, belə deyim, məğzi bizim, yəni siz qeyd etdiyiniz kimi, birbaşa olaraq bizim 20 min tələbəmiz var. Pedagoji Universiteti bilirsiniz, Azərbaycanda ən çox filial olan tələbə universitetdir. Bizim Şamaxıda, Şəkidə, Ağzabədda, Cəlilabadda və Qubada filiallarımız var. Biz bölgə deməli, tələbələrimizin, həmçə başı tələbələrimizin inteqrasiyasını təmin etmək və həmin tələbələrin hazırlıqlı, peşəkar bir kadr kimi yetişdirilməsini yəni, hədəfləmək istəyirik. Bu layihənin əsas məqsədi bundan ibarətdir. Bu ad da maraqlı seçilib, gələcək təhsil liderləri. Bax, bu gənc liderlər gələcəkdə təhsildə hansı sahələrə liderlik eləmək imkanlarına malik olacaqlar? Biz əvvəla düşünürük ki, yəni biz pedagoji universitetin özünü üçün kadrlar yetişdirməyi planlaşdırırıq ki, bu ilkin olaraq tələbələrimiz pedagoji universitetin müxtəlif sahələrində həm yəni, professor müəllim heyəti kimi, həm də inzibati işçi kimi müəyyən uğurlar qazanaraq gələcəkdə ölkəmizin digər təhsil qurumlarına, təhsil sahəsinə faydalı olacaqlarını düşünürük. Amma təbii ki, yetişdirmə prosesinin birinci universitetdən başlayıb, daha sonra ölkənin təhsil sisteminə yararlı kadrlar hazırlamasını hədəfləyirik. İlkin mərhələ artıq yekunlaşır mənə, Cavid bəy? Bəli, bəli. İlkin mərhələ 10 mart tarixində, yəni ötən bazar günü keçirildi. Test olub, test imtihanı. Bəli, bəli, test imtihanı idi. Birinci mərhələdə biz əsasən 3 blok üzrə imtihanına keçirdik. Burada Azərbaycan haqqında dünya görüşü və müasir tənətlər, həmçində pedagoji məsələ haqqında suallar var idi. Birinci mərhələdə kifayət qədər maraq var idi. 448 nəfər tələbəmiz iştirak elədi. Bizim 5 filialdan və Bakıdan olan tələbələr idi. Artıq nəticələr də açıqlanmışdı. Qənaətbəxşdi nəticələr, yəni universitet rəhbərliyi tərəfindən gözləyirdiniz bu qədər qənaətbəxş olacaq yoxsa? Bəli, bəli, kifayət qədər qənaət bəxşdi, hətta yaxşı demək olan nəticələrdə. Nə gözəl. Tələbələrimizin yəni, həm marazı, həm də ki, o pli səbələri universitet rəhbərliyində bizi tam qanə eləyir. Və növbəti mərhələlər nədən ibarət olacaq? Yəni, ümumilikdə neçə mərhələdir? Və sonda neçə lider seçəcəksiniz? Bəli, universitet, ümumiyyətlə, layihənin planlaşdırılmamız 4 mərhələdən ibarətdir. Bundan sonra növbəti mərhələ, deməli, tələbələrin məntiq, IT bilikləri və analitik təhlilini yoxlamaq üçün aparılacaq. Daha sonra yarın final və final mərhələləri seçiləcək. Test üsulu olacaq, yoxsa necə? İkinci mərhələ bəli, test üsulu olacaq, amma yarın final finalda isə komanda işi olacaq. Yəni, tələbələr artıq, oraya qədər gəlmiş tələbələr, belə deyim, püşəfma ilə komandalarla bölünəcək və həmin komandalar layihə yazılması, idarə edilməsi, kreativ yanaşma, düşüncə, komandalı iş və bir sıra bacarıqlarına görə qiymətləndiriləcəklər. Sonda isə 10 qalibimiz olacaq, yəni layihənin. Bizdə yəni 10 nəfər bərabər səviyyəli qaliblər. Əslində bu bizim ölkədə bu təcrübə var, bilirsiniz. Yüksəliş müsabiqəsində də bəli, bir təcrübə. Bəli, onu deyəcəkdim ki, bu bir növ yüksəliş müsabiqəsinə bənzəyir. Bəli, bəli, əslində bizim yəni bu layihənin ilk ilham qaynağı da yüksəliş müsabiqəsidir. Amma daha lokal, daha daxili imkanlar sayəsində öz universitetiniz rəhbərliyi tərəfindən keçirilir. Eynən, bəli, bəli. Biz universitetimizin ümumiyyətlə son illərdə yaxşı bir ənənəsi var. İçi biz qarışıq, universitet son illərdə öz məzunlarını özü işlə təmin edir. Yəni, yaxşı seçilən məzunları universitet işlə təmin edirdi. Biz də düşündük ki, onsuz da bu ənənə var. Biz də buradan... Bunu müsabiqə şəkildə eləyə daha ədalətli olsun, daha şəffaf olsun, bəli.
Hər kəsin eyni şansı olsun da, bərabər şanslar olsun bütün tələbələrin. Əslində bu yaxşı addımdır. Bunu məsələn Təhsil Nazirliyi də qiymətləndirməlidir. Yəqin ki, müəyyən dairələrdə Təhsil Nazirində buna münasibət də gözəldir və digər universitetlərə də, özəl və dövlət universitetlərinə də bunu arzulayıram ki, çox yaxşıdır. Əslində tələbələr artıq pedaqoji universitetdən bir nümunə götürərək digər universitetlərə pioner olaraq pedaqoji universitet başlasın, bir festivala çevrilsin, bir axına çevrilsin və digər universitetlər bu təcrübədən istifadə eləsinlər. Tələbələr də öz bilikləri sayəsində artıq işlə təmin olunsunlar da, gözəldir. Motivasiya olsun. Bəli, motivasiya olsun. İnşallah bizim arzumuz buna ibarətdir. Yəni başlanğıcını biz qoyub daha geniş bir çox gözəl olar. Bizim məsələn tələbələr, qalib 10 tələbələr, ümumiyyətlə 10 nəfər sadəcə qalibiyyətlə bitmir. Yəni həmin tələbələrə bir hər birinə 1000 manat nağd pul mükafatı var. Oo, əla. Tələbə üçün çox gözəl puldur əslində, deyim ki. Əlavə də var. Hər birinə 1 illik xaricli kursu pulsuz hədiyyə olunur. Əla. Hər birinə istədikləri proqramlaşdırma deməli sahəsi üzrə tam təhsil paketi hədiyyə olunur. Bu tam yani, belə bonus oldu. İkinci təhsil üçün biz bəlkə indi yani, Dövlət İmtihan Mərkəzinə müraciət eləyək və yaxud da magistr olsaq iştirak eləyə bilərik. Əlbəttə, magistr da iştirak eləyirlər, problem yoxdur. Sənədlərimizi verək, növbəti qəbul, sənəd qəbulu nə vaxt olacaq? Layihə üçün, yoxsa universitet üçün? Siz universitet üçün də deyin, layihə üçün də deyin, ikisini də deyin. Qeyd edək və Universitet üçün ümumiyyətlə sənət qəbul dim aparır. Yəni, hə, Dövlət İmtihan Mərkəzi aparır, təbii. Dövlət İmtihan Mərkəzi aparır. Amma layihə üçün inşallah bu bitəndən sonra biz bir fasilə verib, inşallah yaydan növbəti ikinci üçün elan etməyi düşünürük. Əla, uğurlar arzu eləyirik sizə. Yay aylarında. Uğurlar arzu eləyirik. Qarşıdan gələn bayramınızı da təbrik eləyirik. Novruz bayramı münasibətlə sizi və universitetin rəhbərliyini hər zaman bax belə gözəl, mötəbər, ədalətli və şəffaf işlərlə yadda qalasız. Biz də Azərbaycan Radiosu olaraq mütəmadi olaraq bax bunu belə həm işıqlandıraq, həm də səsinizi çatdıraq dinləyicilərə. Yaxşı uğurlu xəbərləriniz gəlsin. Çox sağ olun, təşəkkür edirik. Siz sağ olun. Bir daha qeyd edeyim ki, Dövlət Pedaqoji Universitetində gələcək təhsil liderləri müsabiqəsi keçirilir və hazırda siz universitetin mətbuat katibi Cavid Hüseynovun telefon bağlantısına səsini